Beləliklə operativ qərargahın məlumatını sizin diqqətinizə çatdırıram. 31 may tarixindən başlayaraq Azərbaycanda açıq məkanlarda maskanın takılması tələbi ləğv olunur. 31 may tarixindən Bakı metropolitenin fəaliyyəti bərpa olunur və metronun fəaliyyətində təbii ki, deməli, müvafiq qaydalara uyğun olaraq maska, məsafə və dezinfeksiya tədbirləri mütləq tələb olunacaqdır. Və nəhayət 31 may tarixindən regionlar arası ictimai nəqliyyatın fəaliyyəti bərpa olunur. Burada da xüsusi qaydalarla maska, məsafə və dezinfeksiya tədbirləri. Eyni zamanda gələcək dövr üçün də artıq qərarlar qəbul olunub, onları da sizin diqqətinizə çatdırıram. 10 iyun tarixindən ibadət məsələlərinin, ibadət yerlərinin fəaliyyətinə icazə veriləcək, müvafiq məhdudlaşmalar nəzərə almaqla, yenə də maska, məsafə və say hədlərində məhdudiyyətlər olmaqla. İri ticarət mərkəzlərinin fəaliyyəti 10 iyundan bərpa olunur və burada da müvafiq tələblər tətbiq olunacaqdır, maska, məsafə, dezinfeksiya. Çimərliklərin fəaliyyətinə icazə veriləcək 10 iyun tarixindən. Burada da müvafiq ötən il bildiyiniz kimi qaydalar tətbiq olunurdu və həmin qaydalar da bu ildə tətbiq olunacaqdır. Və nəhayət sonuncu çox önəmli bir dəyişiklik idman və sağlamlıq bərpa məsələlərinin fəaliyyətinə icazə veriləcək. Amma burada bir xüsusiyyət var, mən o xüsusiyyəti sizin nəzərinizə çatdırmaq istərdim. Azərbaycanda növbəti mərhələdə nəzərə alaraq ki, artıq ölkəmizdə təxminən 10%-a yaxın əhali vaksinasiyadan keçib və vaksinasiya üçün hal-hazırda hər hansı bir yaş məhdudiyyəti, yəni 18 yaşdan yuxarı olan bütün vətəndaşlara vaksinasiya tətbiq olunur. Bunları nəzərə alaraq yeni bir sənəd tətbiq olunur, COVID pasport. COVID pasport dedikdə bu iki sertifikatdan ibarət olan bir sənəddir. Yəni, hər iki sertifikatın adı COVID pasport kimi təqdim olunur. Birinci sertifikat peyvəndləşmə sertifikatıdır. Yəni, bütün vətəndaşlar, hansı ki, iki peyvənd artıq alıblar, onlara deməli, e-gov portalında xüsusi bir vaksinasiya sertifikatı formalaşdırılır. Həmin sertifikata hər bir vətəndaş e-təbib tətbiqi vasitəsilə çıxışı var və eyni zamanda da e-gov vasitəsilə onu çap eləyib şəkil forması, yəni kağız formasında da üstündə saxlaya bilər. Hər iki sertifikatın üzərində QR kod mövcuddur, yəni o elektron vasitəsilə elektron yoxlanılma imkanına malikdir. İkinci sertifikat isə immunitet sertifikatıdır. Bu da xəstələnib sağalmış insanlara tətbiq olunur, çünki bildiyiniz kimi onlara müəyyən dövr ərzində vaksinasiya tətbiq olunmur. Ona görə də immunitet sertifikatı da deməli, COVID pasport kimi hesab olunur. Beləliklə, COVID pasport ya vaksinasiya sertifikatı və ya immunitet sertifikatı, hər ikisi birlikdə COVID pasport adlandırıldıqda, bunların birinin mövcud olması ilə sağlamlıq, idman sağlamlıq obyektlərinə girişə imkan veriləcəkdir. COVID pasportu olmayan insan, yəni vaksinasiyadan keçməmiş və yaxud sağalıb, xəstələnib sağalmış olmayan insanlar hələlik idman sağlamlıq bərpa obyektlərinin istifadə xidmətlərindən istifadə edə bilməyəcəklər. Bu ilkin deməli COVID pasportun tətbiqi yalnız idman sağlamlıq mərkəzlərində tətbiq olunacaq. Amma gələcəkdə COVID pasportu olan şəxslərin digər xidmətlərə də çıxışı icazə veriləcək. Bu söhbət konsertlərdən, teatrlardan, kinoteatrlardan və nəhayət toylar və digər şənliklərdən gedir. Bu barədə, bunun müddətləri barəsində biz əlavə məlumat veriləcəkdir.